Salam əziz dinləyicilər. Bugün biz DİM 2019 toplusundan kvantifikasiya, yəni kəmiyyət bildirən mövzusuna aid testləri işləyəcəyik. Gəlin birinci sualdan başlayaq. Biz bilirik ki, only a little və only a few ifadəsi mövcuddur. People cəmisim olduğuna görə only a few doğru cavabdır. Burada da eyni qaydada mistakes cəmdədir. Only a few olacaq. Was there flower? Flower un, yəni biz bilirik ki, sayıla bilməyən isimdir. Və ikinci tərəfdə fikir versək, görəcək only, söhbət flower'dan getdiyinə görə, yəni ikinci tərəf mütləq only a little olacaq. Yəni, çuvalda ya da torbada un çoxdur, xeyr, only a little çox azdır. I didn't want, istəmirdim, soup. Soup sayıla bilməyən isimdir. Burada yalnız maç işlənə bilər. Information yenə sayıla bilməyən isimdir. Yalnız maç uyğun gəlir. Time sayıla bilməyən isimdir. Uyğun gələn variant enough-dır. Enough həm də cəm isimlərindən işlənə bilir. Money sayıla bilməyən isimdir. Uyğun gələn yenə enough-dır. Basketball matches. Burada söhbət oyunlardan gedir. Cəmdədir. Amma onun ifadəsi a few ilə uyğun gələcək. Cəm isimdən yanaşı. Burada da only a few days uyğun gəlir. Days cəmdədir. Sugar sayıla bilməyən isim olduğuna görə little və much uyğun gəlir. Şəhər qədimdir. Old buildings. Burada yenə cəm isimdir. Cəm isimdən biz işlədə bilərik burada few və a lot of cümlənin məzmununa baxırıq. Deməli, qəsəbə qədimdir. Orada qədim binalar, əgər qədimsə, demək ki, qədim binalar çoxdur olacaq. Only a few tourists. Cəmdədir only a few. Very money burada sayıla bilməyən isimdir və yalnız burada uyğun gələn variant very little money olacaq. Information sayıla bilməyən isimdir. Həm cəmlənmir, qeyri-müəyyən artikl almır. Sonra a few cəm isim tələb edir. A lot of ancaq mümkündür isimdən yanaşı. Buna görə doğru variant sonuncu variantdır. Burada luggage, yük sayıla bilməyən isimdir. Uyğun gələn variant yalnız little. Honey, bal, o da sayıla bilməyən isimdir. A little uyğun gələn variantdır. Sonra how much water? Water burada yəni sayıla bilməyən isimdir. Ona görə a lot of uyğun gəlir. Butter sayıla bilməyən isimdir. Yalnız a lot of uyğun gəlir. Water sayıla bilməyən isimdir. Yalnız little uyğun gəlir. Butter sayıla bilməyən isimdir. Much və little uyğun variant. Money sayıla bilmir. Much və little doğrudur. Interesting articles, məqalələr cəmdədir. Uyğun gələn yeganə variant many-dir. Books cəmdədir, cəm isimdir. Yalnız uyğun gələn variant many-dir. Interesting things, yəni cəmdədir. Uyğun gələn yeganə variant many-dir. Time sayıla bilməyən isimdir. Uyğun gələn yeganə variant much-dır. Balconies eyvanlar cəm isimdir. Uyğun gələn yeganə variant no-dır. These houses have no balconies. Bu evlərin heç eyvanı yoxdur. Stops dayanmalar. Burada cəm isimdir. Uyğun gələn yeganə variant a few-dur. Apples yenə cəm isimdir. Uyğun gələn yeganə variant a few-dur. Burada very few ilə işlənə bilər. Good news, news yenə sayıla bilməyən isimdir. Uyğun gələn yeganə variant a lot of-dur. Çünki a lot of həm cəm isimdən, həm də sayıla bilməyən isimlərlə işlənə bilər. Time
Vaxt. Yine sayıla bilmeyen isimdir. Ancaq burada zən bağlayıcısı olduğuna görə biz müqayisə dərəcəsi istifadə eləməliyik. Yəni ya more ya da less işlədə bilərik. O da C variantında var. Yəni burada time sayıla bilməyən isimdir. Yalnız bir variant mümkündür burada. Orada da time sayıla bilməyən isimdir. İki variant match da ola bilər, little da ola bilər. Deməli tərcüməyə baxmalıyıq. Gəlin tələsək, cəld olaq. Bizim çox vaxtımız yoxdur. People cəm isimdir. Ancaq cümlə inkarda olduğuna görə sam verə bilməyəcək. Yerdə qalır many. Mistake burada təkdə verilib, yəni sayıla bilən tək isimdir. Yalnız bir variant mümkündür. No mistake, yəni səhv yoxdur. Water sayıla bilməyən isimdir. Burada yeganə variant matchdır. Furniture sayıla bilməyən isimdir. Burada yeganə variant little'dır. Peach trees, ağaclar. Burada cəm isimdir. Ancaq cümlə inkarda olduğuna görə biz sam verə bilmirik. İki inkar da bir cümlədə işlənə bilmir. Ona görə many doğru variant olacaq. Money sayıla bilməyən isimdir. Burada yalnız bir variant doğrudur. Important information sayıla bilmir information. Ona görə qeyri-müəyyən article mümkün deyil. Few də bunlar cəmdə tələb edir. Demək ki, not hissəsi uyğun gələcək. I wanted some more soup and mother gave me biraz daha sup verdi deyir. Söhbət supdan getdiyinə görə sayıla bilməyən isimdir. Only a little işlənir. Ona görə yeganə variant a little olacaq. Oranges portağallar cəm isimdir. Cümlə artıq inkarda verilib. Ona görə yeganə variant eyni olacaq. Milk sayıla bilməyən isimdir. Ona görə yalnız match ola bilər. Pages cəm isimdir. Ümumiyyətlə how many-dən sonra biz deyək ki article gətirə bilmərik. Sonra isimlə, yəni pages ilə yanaşı biz others işlədə bilmərik. Another sayıla bilən tək isim qəbul eləyir. How many else belə bir quruluş ifadə yoxdur. Həm də else ilə o şəkildə isimlə yanaşı işlədənməyəcək. How many more pages? Daha nə qədər səhifə mən tərcümə etməliyəm? Olacaq. Cavab C. Many proposals were presented. Çoxlu təkliflər irəli sürüldü. But söhbət yenə təkliflərdən getdiyinə görə cəm isimdir. Bu quruluş mümkün olmadığı üçün D variantı çox azı qəbul edildi. Time sayıla bilməyən isimlərdir burada hər iki tərəfdə. Yəni how much time doğru ola bilər. Və time ilə yenə burada işlənə biləcək a lot mümkündür. Nə qədər vaxt keçirdiniz? Çoxlu vaxt keçirdik. Bread sayıla bilmədiyinə görə much bread ola bilər. Amma a few pieces of bread burada of-dan əvvəlki ismə baxırıq. Nümerativ söz kimi bunlar cəmlənibsə demək ki a few işlənə bilər. A little bread doğrudur. Çünki a little sayıla bilməyən isimlə işlənə bilir. Much bread doğrudur. Ancaq few bread olmaz. 2, 3, 4. Burada da yəni a few pieces. Burada söhbət pieces-dən getdiyinə görə a few ilə işlənə bilər. A little baggage. Yəni baggage-lə birbaşa sayıla bilməyən isim olduğuna görə a little ilə işlənə bilir. Dolayısıyla few və many işlənə bilməz. Match işlənə bilər. A few
cəm isimdən işlənir. Fişin cəm və tək forması eynidir. Ona görə ola bilər. A few pieces olmalıydı. Səhvdir. A few colorful t-shirts olmalıydı. Səhvdir. A few pairs. Doğrudur. A few sheets. Doğrudur. 1, 4 və 5. A few pairs. Doğrudur. A few short skirts olmalıydı. A few pieces olmalıydı. Yəni 400-dür. A few fat ship'in tək və cəm forması eynidir. Ona görə doğrudur. A few business letters. Düzdür. Few drops olmalıydı. Səhvdir. A little piece ola bilər. Səhvdir. A little lemon juice. Bəli, a little sayla bilməyən isimlə işlənir. 1 və 4. A few television programs. Düzdür. A little apple jam. Düzdür. Few drops olmalıydı. Səhvdir. A little ümumiyyətlə cəm isimlə işləmir. Növbəti sualda the weather has been very dry recently. Son vaxtlar çox quraq keçir. We have had rain. Rain bilir ki, sayıla bilməyən isimdir. Əgər quraq keçibsə, çox yox, demək ki, az yağış yağıb. People sözü cəmdədir. Maçla işlədə bilməri, a lot of-la yalnız işlətmək mümkündür. İkinci tərəfi information sayıla bilməyən isimdir. Ona görə another və an-lə işlətmək mümkün deyil. Sandra bir çox insanla danışmalı oldu hadisə barədə. Çünki onun bu barədə kifayət qədər məlumatı yox idi. Mən təbiətcə sosial insanam, yəni ünsiyyətçiləm. That's why, məhz bu səbəbdən I have, deməli, friends, yəni demək ki, dostum çoxdur. Ona görə a lot of friends və ya very many friends işlədə bilərik. This town is a very interesting place, yəni gəziləsi bir yerdir. Bu səbəbdən çoxlu turistlər buraya gəlir olacaq. Yəni a lot of və very many, yəni doğru variantdır. Taste rolls pişirdi. Bulkalar cəmdədir burada. Ona görə a lot of, many və only a few mümkün variantlardır. Purple flowers, güllər cəm isimdir. Yəni many, a lot of və only a few mümkün variantdır. Wheat, biz bilir buğda burada sayıla bilməyən isimdir. Ona görə ikinci tərəfdə də only a little yalnız mümkün ola bilər. Sayıla bilmədiyinə görə də wheat much istifadə edə biləcək. Burada da eyni zamanda caviar, kürü sayıla bilməyən isimdir. Yəni ikinci tərəfdə a little işlədə bilərik. Amma sayıla bilmədiyinə görə kürü, ona görə much birinci tərəfdə istifadə olunacaq. Work, yəni burada iş mənasında sayıla bilməyən isimdir. Ona görə variant olaraq, yəni little və ya a lot of ola bilər. Ona görə cümlənin məzmununa baxmalıyıq. İşimiz az idi və ya çox idi. Ona görə də we had to ask somebody. Yəni başqa birindən bizə kömək etməsi üçün etməli olduq daha doğrusu. Ona görə demək ki, işimiz çox imiş. Ink mürəkkəb sayıla bilməyən isimdir. Ona görə ikinci tərəfdə only a little yalnız verə biləcəyik. Traffic burada tıxac nəqliyyat sıxlığı sayıla bilməyən isimdir. Only a little-la işlənir. Few ümumiyyətlə mümkün deyil. Hardly, any, no, bunlar yaxın mənalıdır. Little, 1, 2 və 5 doğru variantdır. Burada da eyni qaydada progress, irəliləyiş, inkişaf sayıla bilməyən isimdir. Only a little ilə işlənir. 3, 4 və 5 doğru variantdır. Jane çox az, Jack çox az çalışdı. Məhz bu səbəbdən insanlar gözləyirdi ki, o az çalışdığına görə, yəni onu da demək çox az insan gözləyir ki, o qalib gəlsin. Yəni, very few people cəm isim olduğuna görə və say az olduğuna görə very few verə bilərik. How many və cookies, yəni bir istifadə eləmişdik bu barədə. How many
more cookies arasına more əlavə edə bilərik. Eyni qaydada how many more days, daha neçə gün mən burada qala bilərəm. Olacaq. Problems cəm olduğuna görə iç verə bilməyəcəyik. Burada xəbər bilirik ki, cəmdədir. Ona görə a number of problems, yəni ki, bir çox problemlər düzgün gəlir, some cəmlə işlənə bilər. Amma the number of-un xəbəri təkdədir və məni olaraq say demək. Yəni, problemlərin sayı olmayacaq. Evridə yalnız sayılə bilən tək isimlə işlənir. Burada da eyni qaydada students cəm olduğuna görə evri ilə işlənə bilməyəcək, içlə işlənə bilməyəcək və the number of-un xəbəri təkdə olmalıdır. Ona görə 2 və 3 doğru variantdır. Furniture shops-dan söhbət gedir. Shops cəmdədir. Ona görə too many, yəni few və several ola bilər cəmisindən işlənən. 1, 4, 5. News programs, söhbət programs-dan gedir. Ona görə cəmlə işlənən, kəmiyyət bildirən sözləri seçməliyik. Few və several, yenə 1, 4, 5. Hansı səhvdir? A little baby kiçik mənasında ola bilər. Many homework yox, much homework olmalıdır. Yəni, B variantı səhvdir. Amma burada interesting works, məsəl üçün, ola bilər. Works əsərlər mənasında və ya zavodlar mənasında sayılsın. Dəfə mənasında times-ı verə bilərik. Glass, stəkan mənasında sayıla bilən tək isim ola bilər. 72-ci sualda da biz bilirik ki, housework, yəni ev işi, burada maçla yalnız işlənə bilər. That kind of job requires patience. Səbr istəyir, səbr sayıla bilməyən isimdir. Ona görə a lot of və a little uyğun variant. A few cəm isim tələb eləyir. Few applications cəm isim. Few drops cəm isim. A few drops olmalıdır. 2 və 3 doğru variant. Few boxes cəm isim. A few boxes olmalıdır. Səhvdir. A few leaves olmalıdır. Yarpaqlar. Səhvdir. Few leaves doğru variant. Have you got practice? Practice burada fikir verirsiniz. Sayıla bilməyən isimdir. Ona görə enough, a little yalnız işlənə bilər. Burada da experience sayıla bilməyən isimdir. Ona görə enough, a little və much doğru variantdır. 1, 3 və 5. Hardly anything at all. Yəni ki, Sally demək olar ki, heç nə qazanmır. Yəni, she earns, yəni çox az qazanır olacaq. O da very little olacaq. Dünən Jane demək olar ki, heç nə yemədi. O deməkdir ki, o yəni, çox az yedi. Olacaq, yəni, very little olacaq. A lot of juice. A lot of həm də sayıla bilməyən isimdən işlənir. Match bottles, burada uyğunsuzluq var. Çünki match sayıla bilməyən isimdən işlənir. A little juice, bəli, birbaşa isimlə, sayılı bilmək isimlə a little işlədə bilirik. Yəni, 4 a few cəm isimi tələb eləyir. Much lemon juice, orada da much juice işlədə bilirik. 1, 3 və 5. Burada yəni salt, duz sayılı bilməyən isimdir. A little, some more və only a few düzgün variantdır. Nations cəm isimdir. Only ümumiyyətlə a few ilə yalnız bu formada işlənə bilər. Much bottles uyğunsuzluq var burada. Many barrels mümkündür. A few rings mümkündür. A little soup mümkündür. Several salads olmalıydı. 2, 3 və 4. A little chocolate mümkündür. Many blankets mümkündür. A few skirts mümkündür. Much və rings olmur. Several və soup uyğun deyil. Magazine, jurnallar cəm isimdir. Some more, some other.
yalnız. Bunlar mümkündü. Poems, cəmsimdir. Most of these, both the və all these. Burada 3-də only a few olsa, every ümumiyyətlə sayıla bilən təksimdən işlənir. 87-ci sualda what və isim də yoxdur. Yalnız burada biz what else verə bilərik. Daha nə? Məsələn, who else? Başqa kim mənasında? Digər variantlar uyğun deyil. Əgər bu sirdirsə, demək ki, çox az insan bilir. Very few people işlədə bilirik. Peers, almalar, only ilə, yalnız cəm olduğuna görə only a few verə bilərik. Yenə trees cəmdədir. Yəni, some not verə bilmirik. Yalnız, they have no apricot trees, ərik ağacları yoxdur. English books, yəni books burada cəmdədir. Only a few ilə işlənir, maç ümumiyyətlə işlədə bilmirik. Eyni qaydada no olacaq. She has no English books, onun ingilis kitabı yoxdur. Yəni, some ilə isim arasında biz some other, some more ifadələrindən birini gətirə bilərik. Have some more coffee. There is still, söhbət kafedən gedir. Deməli, coffee iç deyirsə, demək ki, biraz var hələ. There is a little. Çünki little yoxdur mənasını təxminən verir, amma a little biraz var mənasını. Bu mətindən öyrənəcəyik biz. About the difference in the meaning of some words. Yəni ki, bəzi sözlərin məna baxımından fərqlərini öyrənəcəyik. We will learn. Burada bizə lazımdır zərf. Zərf də biz much deyə bilərik. A lot deyə bilərik. Little ya da a little deyə bilərik. Ona görə varianta baxsaq. We will learn a lot about the difference. Çox şey öyrənəcəyik aslında. Burada da people cəmdədir. Few və ya many işlədə bilərik. Çox yaxşıdır ki, çox insan xeyriyyətçiliklə məşğuldur. Olacaq. How many glasses? Yəni, burada glasses cəm isim olduğuna görə how many ilə verəcəyik. İkinci tərəfi yenə glasses cəmdədir. Ya a lot of, ya da a few verə bilərik. Nə qədər içdin dünən? Only ilə olduğuna görə yalnız only a few mümkün variant olacaq. Very water. Water bilirik ki, biz sayıla bilməyən isimdir. Very ilə biz article-lı bir söz işlətmirik. Yəni, there is very, məsələn, little water. Stəkanda çox az su var və ya çox su var deyə bilərik. Təəssüf ki, mən sizə heç verə bilməyəcəm cümlənin mənasını. Demək, çox az su var imiş. People cəmdədir və burada müqayisə var. Yəni, məsələn, few-nun müqayisəsi fewer ola bilər. Digərlərində müqayisə dərəcəsində işlənmə yoxdur. Nancy hasn't got, artıq inkar verilib. Hasn't got, friends də cəmdədir. Ona görə biz else isimlə işlətmirik. A lot of-la işlənir isimlə yanaşı. Ona görə A variantı doğru variantdır. 100-cü sualda language ümumiyyətlə sayıla bilməyən isim olduğuna görə cəmlənməz və qeyri-müəyyən artikl-la işlənməz. Artıq cümlə inkarda olduğuna görə ikinci bir inkara bir sadə cümlədə ehtiyac qalmır. Və ikinci tərəfə baxsaq, fikir verək ki, few cəm isimlə işlənməlidir. Deməli, B variantı doğru olacaq. They don't have much luggage. Onların çox yükü yoxdur. Just a few bags. Sadəcə bir neçə çantaları var. Burada da books cəm isimdir. Uyğun variantlar many və any ola bilər. Sonra people burada yenə cəm isimdir. Main ola bilər, most ola bilər, almost all ola bilər. Demək olar ki, əksər insanlar
Yəni əksər insanlar, bir çox insanlar mənasında istifadə edə bilirik. A few works, burada bəli, cəm isimdir. A few pairs, cəm isimdir. A little hand luggage, burada da yəni a little luggage-ə aiddir. Amma a little pieces cəmlə, cəm formada olan isimlə a little işlədə bilmərik. Yellow pears, armudlar, cəm isimdir. Ona görə enough və many mümkün variantlardır. Lemon juice, sayıla bilməyən isimdir. Burada da time, sayıla bilməyən isimdir. Ona görə bizdə iki variant ortaya çıxır. Adding a little lemon. I am not ready yet. Hazır deyiləm. I need. Biraz daha zamana ehtiyacım var. Deməli, a little ilə işlədə işlətməli olacaq. Çünki little inkarlıq ifadədir. How many other pages? Yəni, how many və isim arasına other gələ bilər. Əvəzliyi və more sözü gələ bilər. Daha neçə səhifə. A few traffic signs və a few signs. Cəm isim, a little lamps işlənməz. A few mailboxes olmalı idi. A little soup, bu doğru variant. Few soupla işlənmir. A lot of vegetables cəmlə işlənə bilər. A lot of electric energy sayılmasa belə, a lot of həm də sayılmayan isimlə işlənir. A few power stations olmalı idi. Yəni 2 və 3. David studied little. Çox az çalışdı. Ona görə də çox az insan gözləyirdi ki, universitetə girə. Yəni, very few. O mənə kömək edə bilmədi, çünki çox az vaxtı var idi o. Vaxt sözü ilə çox az. Had little time. Yəni, 1B olacaq. Traffic. Yəni, sayıla bilmədiyinə görə maç verəcək. Çox tıxac var idi. Ona görə 1 saat gecikdik. A. Sual o qədər çətin idi ki, çox az şagird ona cavab verə bildi. Yəni, B, A və C olacaq. We didn't have, deməli, çox pulumuz yox idi. Ona görə onu ala bilmədik. Deyək ki, pencəyi ala bilmədik. Yəni, A olacaq. We had so little time, sayılmır. So little time, çox az vaxtımız var idi. B olacaq. Çox bahalıdır. Ona görə çox az insan onu ala bilir. Yəni, ABC. What else? Daha nə? Başqa nə deyə bilərsiniz bu haqda? I want to give some more information. Biraz daha məlumat vermək istəyirəm. Biz bilirik ki, else isimdən yanaşı işləmir. Və yanaşı işləmədiyinə görə üçüncü else da mümkün deyil. Üçüncü boşluğa da a few pieces of advice və biraz məsləhət. Susuzam, I'd like some more tea. Yəni, ola bilər. Other cup yox, another cup. Yəni, cup burada sayıla bilən tək isimdir. More cups ola bilər. Another cup məli, bu düzgündür. A cup of tea, o da sayıla bilən təqsim oduna görə 1, 4, 5 doğru variant. Much paper, bəli, kağız sayıla bilmir. Several types, burada several types aid oduna görə cəmsim tələb eləyir. Many paper olmaz. Several sheets olmalıydı. A few papers, əgər qəzet mənasında ola bilərdi, amma kağız mənasında ümumiyyətlə A few ilə işlənə bilməz. Questions cəmdədir, yəni çox məsələlər qaldırıldı, məsəl üçün, ola bilər və ya bir neçə məsələ. A lot of özündən sonra isim tələb eləyir, söhbət məsələdən getdiyinə görə ikinci tərəfdə mütləq cəmlə işlənən, kəmiyyət bildirən söz olmalıdır. Yəni, bir çox məsələ qaldırıldı, çox azı müzakirə edildi. Burada da bir çox təkliflər yəqin ki, edildi, ancaq çox azı qəbul edildi. Money sayıla bilməyən isim olduğuna görə, how much money
biz verə bilərik Tim qazanır. He earns, yəni ikinci tərəf money olduğuna görə çox az qazanır olacaq. Ancaq o çox çalışır, zərf kimi verəcək. O da yalnız a lot ola bilər. O tərcüməni yaxşı edib bu səfər. Deməli, better onsuz da burada müqayisə dərəcəsindədir. Onu qüvvətləndirən zərf də ola bilər. Məsələn, much better verə bilərik və ümumiyyətlə heç nə işlətməyə bilərik. Ona görə biz ikinci tərəfə də diqqət yetirməliyik. Burada mistakes cəmdədir. Ona görə a little verə bilməyəcəyik. More mistakes, fewer mistakes, a lot of mistakes. Hər üçü də mümkündür. Ona görə cümlənin mənasına baxmalıyıq. O bu səfər deyək ki, daha yaxşı edib tərcüməni. Demək ki, onda səhvlər çox azdır. Yəni, fewer mistakes olacaq. Mən geri qaydanda there were passengers. Orada sərnişinlər var idi cəmdə olduğuna görə. Maç işlədə bilmərik. Orada da women ikinci tərəfdə cəm isim olduğuna görə və to ilə, deyək ki, miqdar sayı ilə isim arasına ümumiyyətlə biz else gətirə bilmərik. Others ümumiyyətlə cəm isimlə işlənə bilməz. Demək ki, bir variant, y variantı qalır. Deməli, çox bir neçə sərnişin var idi orada. A minute later, bir dəqiqə sonra isə two more women come, iki qadın daha gəldi olacaq. Bu qəribə şəhər onu qorxudurdu, o tənha idi və məyus idi. Onun deyək ki, pulu və dostu, yəni ki, az pulu və az dostu var idi olacaq. Ya da heç dostu yox idi olacaq. Çünki burada friendi təkdə, yəni sayıla bilən tək isim verdiyinə görə ikinci tərəfdə biz yalnız no işlədə bilərik. Çox az pulu və heç dostu yox idi. Where else yalnız burada verə bilərik. Çünki bu WH-li sual sözlərində biz else-lə işlədə bilərik. Yəni, məsəl üçün, daha hara ya da daha harada dayanır qatar mənasında. Where else? Deməli, it stops at two stations cəmdə olduğuna görə biz another burada verə bilməyəcəyik. At two more stations. İki stansiyada daha dayanır. Nowhere else. Başqa heç yerdə dayanmır olacaq. Sonra burada yenə days cəmdədir. Then də var burada. Deməli, həftədəki günlər aydakı günlərdən daha azdır. Yəni, fever doğru seçim olacaq burada. İldəki günlər də aydakı günlərdən daha çoxdur olacaq. O da more. Mənə verə bilərsən bu Apple Jam. Apple Jam ümumiyyətlə sayıla bilməyən isim olduğuna görə burada more-u qüvvətləndirəcək. A little və ya much more ola bilər. More da işlətmək mümkündür. İstəyirsə, demək ki, I liked burada zərf gələcək. Mən onu çox xoşladım. Yəni, o mənim çox xoşuma gəldi. İkinci tərəf zərf olacağına görə burada yalnız B variantı olacaq. Mənə biraz daha verə bilərsən həmin alma cəmindən. O mənim çox xoşuma gəldi. A few slices cəm isimdir, bəli. A few pears olar. A little cream bu da krem sayıla bilmədiyinə görə işlədə bilirik. A little pieces isə cəm isimdən işlənmir. Quite a quiet street. Bəli, burada sakit küçə kifayət qədər olduqca sakit mənasında verə bilərik. Enough quiet streets. Burada da sakit küçələr, kifayət qədər sakit küçələr. Bu da mümkündür. A quiet streets artıq burada sakit küçələr burada cəm olduğuna görə e artiklindən verə bilmirik. Küçə sayıla bilən tək isim olduğuna görə
rather a quiet street ola bilər və ya streets burada yenə cəm formadadır. Ona görə qeyri-müəyyən artikl ilə verə bilmirik.